Salam, mən Sədi, sadəcə Sədi. Kredi şirkətində 2 il əvvəl, yəni 2-ci kursda olarkən çalışmışam. Sadəcə ümumi deyə bilərəm ki, nə yaxşı oldu, mən bu şirkətə gəldim. Universitetdən sonra yaşayacağım şeyləri bir növ yaşadım və ümumən demək istəyirəm ki, burada hər zaman tək bir bölüm deyil də, biznesin idarə edilməsində bir çox şeyləri öyrəndik. Burada öyrəndikdən sonra həqiqətən Anar müəllim satış haqqında birdən çox məlumatlar, nə qədər bizə yaşanmış təcrübələrini danışırdı. Hər zaman real praktiki işlər görürdük burada. Pərviz müəllim marketing, bazar araşdırması kimi işləri, Musa müəllim dizaynla bağlı olan marketingin bütün işlərini bizə öyrədib. Crazy Innovation şirkəti mənim üçün həyatımda hər zaman yadımda saxlayacağım bir an olub, bir şirkət olub hər zaman. Mənim bura ilk şirkətim idi çalışdığım. Daha sonra həyatda mənə çoxlu uğurlar gətirdiyinə inanıram. Bura sadəcə bir könüllü formu kimi gəlmişdim. Hər zaman könüllülüklərə gedirəm və ən belə maksimum mənə fayda gətirən Crazy Innovation şirkəti olmuşdur bu könüllülüklərdən. Bir şirkətdə hansı proseslərdən keçməlisən, bir şirkətdə kimlərlə necə danışmalısan, bunların hamısını öyrədən mənə Crazy Innovation şirkəti oldu. Burada mən marketing, dizayn, satış kimi bəzi təməl bilgiləri öyrənmişəm. Gələcəkdə mən sahibkar olacağam və bu bilgilərimi işlətdikcə, təcrübədən keçirdikcə mən buranın önəmini daha da başa düşəcəm. Mən şansa inanmayan birisi idim, amma sadəcə dostlarım və Crazy-dəki insanları tanıdıqdan sonra bu görüşüm dəyişdi. Gənclərə ümumən məsləhət kimi deyə bilərəm ki, heç kimin ardından getməsinlər, hər zaman öz yolları olsun, hər zaman çalışın, qabağa gedin.